İmişli rayonunda suda boğulma hadisəsi qeydə alınıb. Ata və oğul Araz çayında batıb. Hadisə Araz çayının İmişli rayon Şahverdili kənd ərazisinə keçən hissəsində baş verib. Sözü gedən kənd sakini Asif Əliyev və oğlu Rəvan Əliyev Çimərkən çayda batıblar. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin dalğıc xilasetmə qrupu cəlb edilib. Aparılan axtarışlar zamanı əvvəlcə atanın, daha sonra oğlu Rəvanın cəsədi batdığı yerdən 1 kilometr aralıda tapılaraq aidiyyəti üzrə təhvil verilib. Faktla bağlı araşdırma aparılır.